Salam, bugün mövzumuz uşaqlarda məhrəmiyyət duyğularına necə inkişaf etdirməliyik? Uşaqlarda məhrəmiyyət duyğuları nə zamandan başlayır? Bunu danışmaq qərarına gəldik. Məhrəmiyyət sözü nədir? Məhrəmiyyət sözü bizim özəl bölgələrimizi, özəl sahəmizi, duyğularımızı, sərhədlərimizi ifadə edən bir şeydir. Hansı ki, biz həmin o sərhədlərdə özümüzü güvəndə hiss edirik. Biz böyüklər məhrəmimizi necə qoruyuruq? Geyinərkən qapını bağlayırıq, bir insanla danışmaq istəməyəndə deyirik ki, uyğun deyiləm, xoşlamadığımız birini görəndə üzümüzü yana çeviririk. Hətta duyğularımızı belə qorumağı bacarırıq. Yəni, qarşımızdakı insana yalnız ürəyimizdən gələn, daxilimizdən gələn duyğularımızı ötürməyə çalışırıq. Əşyalarımızı, bizə aid olan özəl əşyalarımızı qoruyuruq. Bəs uşaqlarda məhrəmiyyət nə zamandan başlayır? O zaman biz böyüklər, analar uşaqlarda o məhrəm duyğularının başlandığını görə bilərlər ki, hansı ki uşaqlar artıq ayaq yolcusunu edəndə sakit bir heç kəsin görmədiyi bir yer axtarır, pərdənin arxasına, divanın arxasına keçir. Artıq o zaman ana başa düşməlidir ki, uşaq öz məhrəminə artıq hörmət tələb edir. Bu uşaqlardakı məhrəmiyyətin gözlə görünən tərəfidir. Amma əslində isə uşaqlarda məhrəmiyyət ta ki təzə doğulduğu, yəni körpə vaxtından ana döşünü əmdiyi zamandan başlayır. Uşaq bezini dəyişərkən ananın az da olsa üzünü yana çevirməsindən başlayır. Onun doyma hissini hörmət etməsindən başlayır. Uşaq qucağa alınmadığı təqdirdə, alınmaq istəmədiyi təqdirdə, daha doğrusu uşağın o hisslərinə hörmət etməkdən başlayır. Xoşlamadığı, istəmədiyi ya bir xalaya, əmiyə qarşı, nə bilim, valideynlər bəzən məcbur edir ki, get əminlə görüş, xalayla görüş. Yəni uşaqlar bunu istəməyəndə, onların həmin o hisslərinə hörmət etdiyimiz anda başlayır. Amma yəni belə konkret desək, uşaqların məhrəmiyyəti onların arzularına, istəklərinə, tələblərinə, onların toxunulmazlıq belə deyək, tələblərinə hörmət etdiyimiz andan başlayır onlarda məhrəmiyyət. Amma biz böyüklər bəzən onların məhrəmiyyətini, bu cümlədən mənim heç xoşum gəlmir, amma bəzən biz böyüklər, bəzən deməzdim, bəlkə də çox zaman biz böyüklər uşaqların məhrəmini pozuruq. Uşaq da nə başa düşür deyirik məsələn. Uşaqları belə deyək də onların istəklərinə qarşı çıxdığımızda, onlara müdaxilə etdiyimizdə bəlkə də heç düşünmürük ki, biz onlarda məhrəm duyğularını pozmuş oluruq. Onların məhrəminə hörmət etsək, o zaman yalnız həmin o uşaqlar gələcəkdə kiminsə fikirlərinə, arzularına, istəklərinə hörmət edə bilərlər. Hətta yeni doğulmuş uşaq belə doyduğu zaman ağzını ana döşündən çəkir və yaxud da irəli yaşlarda doyduğu zaman ana əgər qaşığı uşağın ağzına aparırsa, uşaq ağzını çəkirsə, bu artıq doyma hissini bildirir və həmin ana uşağın o doyma hissinə hörmətlə yanaşmalıdır. Bundan savayı yanlış etdiyimiz davranışlardan biri də nədir? Təsəvvür edin ki, sizin özəl əşyanızı bir başqa bir insan götürür və onu sizin dostunuzla paylaşır. Nə hiss edərsiniz? Necə reaksiya verərsiniz? Yəqin ki, bu heç də sizin xoşunuza gəlməz. Amma biz böyüklər neynirik? Bəzən evimizə qonaq gələndə uşağımızın əşyalarını, oyuncaqlarını ondan icazəsiz və yaxud da onu istəmədiyi halda ona veririk, onunla paylaşırıq. Bəs belə bir sual yaranıla bilər sizdə ki, uşaq axı paylaşma hissi onda formalaşmalıdır. Bəli, formalaşmalıdır, amma o zaman formalaşır ki, uşaq artıq ondan alınan əşyanın, oyuncağın ona yenidən geri qayıdacağına əmin olsun. Bunun görə də o öz anasına, atasına güvən hissi yaranmalıdır. Yəni, anam bu oyuncağı məndən alırsa, mən güvənməliyəm ona, əmin olmalıyım ki, yenidən həmin oyuncaq mənə qayıdacaq. Və bununla əgər uşaq əgər düşünürsə ki, məndən icazəsiz, yəni o zaman ancaq uşaq özünü güvəndə hiss edə bilər. Amma uşaq görürsə ki, ondan icazəsiz onun əşyalarına toxunulur, onun otağına girilir və yaxud da onun oyuncaqları ilə oynanılır, o zaman artıq uşaq öz duyğularını belə deyək də aşırı dərəcədə mənfi olaraq göstərəcək. Yəni artıq başlayacaq şıltaqlıq eləməyə, stres, əsəb göstərməyə.
Bundan savayı son zamanlar belə bir analar arasında dəb halını alıb ki, uşağa aşkım, sevgilim, ömrüm, həyatımın mənası bu kimi sözlər deyilir. Əslində bunlar mənası dərin, amma rolları qarışdıra biləcək bir sözlərdir. Yəni uşaq bu zaman rolu qarışdıra bilər. O özünü həmin ananın sevgisi hesab edir. Bəs övlad olduğunu, yəni onun övladı, uşağı olduğunu nə zaman xatırladacaqsınız, yəni siz bu sözləri deməklə. Buna görə də əgər uşaqlarda gələcəkdə önəmli hesab etdiyimiz davranış pozuntuları görməmək üçün birinci, ilk növbədə öz davranışımızı kontrol etməliyik, özümüzü idarə etməyi bacarmalıyıq. Uşağın hər bir əşyası, onun belə deyək də, onun otağında olan geyimi, əşyası və yaxud onun yemək, içməklə bağlı olan qərarlarında uşaq azad sərbəst olmalıdır. Yəni biz onlara həmin o azadlığı, sərbəstliyi verməliyik ki, onlar öz məhrəmlərinə hörmət olunduğunu hiss etsin. Unutmayın ki, həyat və məhrəmiyyət ailədən başlayır. Əgər ailədə bu uşağın məhrəmiyyətinə hörmət olunmursa, o nə bağçada, nə məktəbdə, nə də ki başqa bir yerdə öz məhrəmini qoruya bilməyəcəkdir. Ona görə də əgər uşaq bunu hiss etməlidir və düşünməlidir ki, əgər anam, atam belə mənim məhrəmimə hörmətlə yanaşırsa, o zaman yad bir insanlar da bu hörməti mənə qoymalıdırlar və əmin olun ki, uşaq özü bunu hiss edərsə, başqalarından da onun məhrəminə hörmət etməyi tələb edə biləcək.